WhatsApp tezliklə yeni funksiyasını aktivləşdirəcək. Independent-ın xəbərinə görə, tətbiqdə qaranlıq rejim fəaliyyəti aktivləşəcək. Məlumatda yeni funksiyanın tətbiqi ilə bağlı rəsmi xəbər olmadığı bildirilib. Lakin Vabito info saytının yayımladığı məlumatda bildirilir ki, qaranlıq rejim artıq Android istifadəçiləri üçün WhatsApp tətbiq yenilənməsinə daxil edilib. Qeyd edək ki, noyabrın sonlarında Facebook Android əməliyyat sisteminin bəzi istifadəçiləri üçün qaranlıq rejim tətbiq edib.